Ermənistan rəhbərliyi daha uzağa getdi. Ondan sonra bizə qarşı açıq təhdidlər dilə gətirildi. Yeni torpaqlar uğrunda yeni müharibə ilə bizi hədələdilər. Amma yenə də beynəlxalq ictimaiyyət buna sustu. Bu açıq təhdiddir. Özü də işğalçı dövlət tərəfindən işğala məruz olan dövlətə qarşı növbəti təhdiddir. Yəni bizi növbəti işğalla hədələyirdilər. Ancaq nə BMT, nə ATƏT, nə başqa təşkilatlar, nə Minsk qrupu heç bir açıqlama verməmişdi. Bu, əlbəttə ki, işğalçı bundan ruhlanaraq daha da azğınlaşmışdı və faktiki olaraq Ermənistan tərəfindən 10 illiklər ərzində uydurduğu mifologiyaya inanmağa başlamışdır. Biz bu mifologiyanı darmadağın etdik. Cəmi 44 gün ərzində düşməni torpağımızdan qovduq. Ermənistan bizim qabağımızda diz çöktü, başını əydi, kapitulyasiya aktına imza atmağa məcbur oldu, imdad dilədi və bugün də həmən vəziyyətdədir. Bugün də yer qalmayıb ki, qapısını döyməsin ki, aman da Azərbaycan bizi hədələyir, Azərbaycan bizi burada boğmaq istəyir. Biz öz vəzifəmizi icra eləmişik. Bizim başqa dövlətlərin torpağında gözümüz yoxdur, heç vaxt olmayıb. Ancaq öz torpağımızı biz heç kimə verəsi deyilik və ikinci Qarabağ müharibəsi bunu bir də sübut etdi.